Gürcü xalqı bayramıdır. Hakim Gürcü Arzusu Partiyası Gürcüstanlıların demokratiya arzusuna təslim oldu. Etirazçılar iki gecəlik mübarizə ilə iqtidar partiyasının xarici agent qanunu geri çəkməsinə nail oldular. Hərçənd qanunun həqiqətən geri çəkiləcəyi və ya bunun hakimiyyətin vaxt qazanmaq strategiyası olması da tam dəqiq bəlli deyil. Gürcü Arzusu və parlamentdə çoxluq təşkil edən digər partiyaların xarici agentlər haqqında qanun layihəsi ilə bağlı bəyanatında deyilir. Emosiyalar səngidikcə, qanun layihəsinin nə üçün qəbul edildiyini və ölkəmizdə xarici təhsilin şəffaflığının təmin edilməsinin nə üçün vacib olduğunu ictimaiyyətə izah edəcəyik. Bunun üçün əhali ilə görüşlərə başlanılacaq və işin hər bir detalı ilə bağlı bütün həqiqəti geniş ictimaiyyətə çatdıracağıq. Amma bu qanunun geri çəkilməsi etirazçılara elə də asan başa gəlmədi. Etirazlar sərt polis müdaxiləsi ilə keçdi. Parlament qarşısına yığışan etirazçılara zor tətbiq edildi. Su şırnaqları və göz yaşardıcı qazdan istifadə edildi. Saxlananlar oldu. Qanun layihəsinə görə istənilən QHT və ya media qurumu gəlirinin 20%-dən çoxunu xaricdən əldə edirsə, xarici agent hesab ediləcəkdir. Etirazçılar bunu Rusiya qanunu adlandırırlar, çünki eyni məzmunda bir qanun həmin ölkədə qəbul edilmişdi. İqtidardakı Gürcü Arzusu Partiyası Rus meyilli siyasətinə görə vaxtaşırı tənqid olunur. Avropa İttifaqı da layihəni birliyin dəyərlərinə zidd hesab edirdi. Qanunun geri çəkilməsini alqışlayan Avropa İttifaqı rəsmiləri hökuməti reformlara davam etməyə çağırır. Hökumətin bu U dönüşündən sonra islahatlara gedib getməyəcəyi isə bəlli deyil. Gürcüstan prezidenti Salome Zurabişvili də etirazçıları haqlı hesab edir, qanunu veto edəcəyini deyirdi. Gürcüstanın Rusiya və Qərb arasında illərə söykənən get-gəli Gürcü Arzusu Partiyasının hakimiyyəti gəlişindən sonra daha aktiv sezilməyə başlamışdı. Ukrayna müharibəsi zamanı da bu ölkənin mövqeyi Qərb tərəfdaşları tərəfindən sorğu-sual edilirdi. Amma görünən odur ki, Gürcü cəmiyyəti illər əvvəl etdiyi demokratiya və insan haqları seçimindən imtina etmək niyyətində deyil.